Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Zərdab rayon polis şöbəsinə rayon ərazisində fəaliyyət göstərən 3 mağazanın sahibi onlara məxsus obyektlərdən naməlum şəxslər tərəfindən pul, danışıq kartları, tütün məlumatları, spirtli içkilər və ərzaq məhsullarının oğurlanması barədə məlumat veriblər. Şöbə əməkdaşları tərəfindən dərhal hadisə yerinə baxış keçirilib və zərər çəkənlərin izahatları alınıb. Həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində həmin hadisənin Zərdab rayon, Əlibəyli kənd sakinləri Yalçın Qasımzadə, Elmas Hüseynov və Ələddin İsazadə tərəfindən törədildiyi müəyyən edilib. Faktla bağlı Zərdab rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Saxlanılan şəxslərin Zərdab və ətraf rayonlarda digər hüquqa zidd əməllərdə iştirak edib etmədikləri araşdırmalardan sonra məlum olacaq.